Yatmağa bax, kəlləm ay Allah, kül sənin başıma. Kül. Hamlet. Öl elə, yazıq. Zırıldayır. Yerə soxum boyumu, yerə soxum. Necə gedirdim, necə məni istəyirdi, bu dayımın baldızın qardaşı. Gül kimi oğlan idi. Nə olsun, ailəli idi. Nə olsun, 3 dəfə boşanmışdı. Nə olsun, 7 dənə uşağı var idi. Nə olsun, məndən 20 yaş böyük idi. Zato nə, mənə baxacaqdı, alacaqdı, gətirəcəkdi. 20 ildə məndən tez öləcəkdi, hər şey qalacaqdı mənə. Ayıq, adam deyiləm, bu cürünə adamı qoyub mənə ərə gələr, gedərdin ona da. Sən eşidirdin, mənə danışırdın. Hə, qulağım səndə idi. Mənə bax, deyiləm, sən o vaxt ona geçsəydin, bu dəqiqə mən də qəşən pullu xoşbaxt idim də. Sən niyə? Nətər yəni, sən olacaq ucun pullu bir dən xanım, 100% sənə bax, mağazaların olacaq idi, bağın olacaq idi, maşının olacaq idi, qəşən yaşayacaqdın da. Bildin mi? Sən niyə yaxşı yaşayacaqdın ki? Sən mənə puldan verəcəkdin, mən də özüm üçün hər gün bir dən qəşən tem alacaq idim, ye istincəl özüm üçün də. Hələ, içməyi bilir, içməyi bilir. Mənə bax, dur, get işim gücüm var, bir dənə çörək al, evdə çörək yoxdur. Dur, tez ol. Nə olar ki, bir dəfə sən gedib alsın. Həqiqət al da, gözümü açım yuxudan ki, qeyb çörək almışsan, qəşən kənd yumurtası almışsan, pomidor almışsan, qəşən qara tavada bir dəyəməsi pomidor yumurta eləmişsən, gətirsən yatdığım ələ ki, buyur Hamlet müəllim, sizi qonaqlığa dəvət edirəm. Qurban, zaxtlıqdan danışsan, harada görmüşsən onu, Instagramı zaxtda. Nə olar ki, içərimdə. Kudu başıva, cəmatın əlləri yaxşı zaxtlıq düzdü qoşdu gətirir, arabadan qabağına ye. Qaba çörək yaxşı, sonra deyəsin ki, azam yemək verim mənə, Aa, işıq pulumu verməyə gedir kişi, qas pulu verməyə gedir kişi, su pulu verməyə kişi, toya kişini göndər, mən nə biləm, o uşağın dadı kişini göndər, mən sən nə işə baxırsan, alimenti də kişi verir. Yerəs, hamı, birdən məndən boşanarsan, sonra dizərəm ha səni. Yox, boşanmaram, yox, mən boşananları görmüşəm də, mənim bir də qohumum var, qılmam. O boşandı, heç arvadına aliment də ala bilmir, nə gündədir qalıb ortada. Əlində bir deyə iğnə qaçır, ona qaçır bura. 5 manat verir, 3 manat verir, sən iğnə vırır, mən nə qayrım, sistem qoşum, Pulun var çörək almağa. Dur, mənə hala. Gəl. Gəl də olar. Gəl otur evdə, gəl otur evdə. Bir gün uşağının çayxını yedirəm, onu da çox görürsən mənə. Bütün gün işləyirəm, yazıqcam, bütün yorğun gəlirəm. Belə şey olar. Əsas mən sənə bezmişəm. Sən özündən danış. Səhər çıxıb, axşam gəlsən, bütün günü qalmışsan çayxanalarda. Sənin kimi insanın adam ailə qurmaqdansa ömrünün axına qədər suba qalsa ondan yaxşıdır. Vay, vay, fikir verdin lan, fikir totsunu, bax, elə bir sənsən. Vay, fikir ver, o qız nə danışır da, sən tosunu həmən keylər danışsan. Dır, bəm daha. Təzə qonşudurlar, hə, təzə köçüblər. Haradan bildin təzə qonşudurlar? Onu da usbət elədin, öyrəndin. Amma deyim sənə ki, təzədirlər, ucu, bax, oğlan indirən tez ayılıb. Tez ayılıb, ikisi də belə spor, çıxıb gecək olur, mən qalmayacaq orada. Bu toylar bir ay deyil, soğumayıb. Ay, salam, meleküm, salam. Bir dənə mənəmi dözmüşəm, gör neçə ildi. Nə deməkçisən ki? Heç nə, nə deyəcəm ki? Amma, dirəm, bəlkə gedək onlara, bir baxaq problemləri nədir? Ada, yox, sənin iyi olasın, bir problemləri nədir? Yox, gedmə. Ada, gedək, gedək problemlərini həll edək də. Nə problemi? Mənim öz problemlərim aşırı daşırıq, mənim deyək problem üçün deyəm. Mən özüm mənə lazım olsa, bir dənə tema tapam birəm, qoyam, xırda xırda vuram. Baxma, da cavan ailədir. Biz də vaxtında qədər dava eləmişik. Elə deyirsən ki, dava, mən sənə dava eləmişəm bəyəm. Mən ömür boyu özüm üçün temamı qoymuşam qabağıma, yemişəm, içmişəm, vəziyyətim olub cəblə qucaq. Sən prosa deyibmişsən, danışmışsan, yorulmuşsan, çıxıb gedmişsən. Onu götürəm, aparım, əli boş gedin, də yaxşı. Az, indi üstündə o müğəllilərin şəkli olan karofka qalmayıb, var ondan bəyəm səndə. O da yazıq canım, illər də orada deyək. Keşke mən də o teymadan 5-6 da alam atam, illər keçsə də xırda-xırda götürüb vuray. Yəni soxum, gəl! Gözlə mən də gedim, gözlə görüm, onlar niyə dav edir? Təzəliyim olun, şikalat alın. Özmə maraqlı gəldi, qızın səsini gördüyünü, öyle bir şey idi, oğlan nələr deyirdi. Əlindən öç tutmusan ki, gətirmirsən, ver ev yəsinə də, qoy ortaya da, nə olub? Buyurun, qədər, çay içərsiniz. Adınız necə oldu? Tamerlan. Tamerlan? Laf yaxşı. Bilsən necədir, Tamerlan? Biz elə burada yaşıyoruz, qonşuyuq. Gördüyün nəsə bir səsküyü oldu. Elə bu, arvadım dedi ki, gedək baxaq görə nə olub, nə olmayıb, ona görə gəlmişik. Hə, həm də qonşuyuq da, bir tanış olaq. Hava da istidir, bu çay da istidir, bir şey düz gəlmir də. Bu, içməyə başqa bir şey yoxdur. Su verim. Su? Yox, başqa yəni, deyirəm, marazinlikdə zətdə belə bir iş... Deyirəm, bu cavanlar bilmirlər, bunlara öyrətmək lazımdır. Evə qonaq gələ bilər, sən qonaq gedə bilərsən, bir sərin nəsə olmanı da qaldırırdı. Nə yaxşı edər, gəlmirsən danış da. Çay içirik, deyəm. Çay vaxtıdır, sən də interesli adamsan. Başqa nə istəyirsiniz ki? Deyirəm ki, ay qardaşım, biz elə oturaq burada dərdləşək, bacı bir də qəşə yemək pişirsin. Yemək? Kim bu? Yemək evdə sən pişirsən. Yox, bu yemək pişirə bilmir, bu nə yemək pişirəcək ki? Niyə bilmirəm, anam mənə öyrətməyib yemək pişirməyi, çox gözəl öyrədib. Bəs biz nəyə üstə dava eləyib bütün günü?
Yemeği pişirmirsen onu sen... Çok güzel pişiririm. Kardeş bu yemeği pişirebilmir. Bütün günü yemeği pişiren olsa, ben her gün marketten özme sup alıp getirmem. Ne kadar su yemeği olan. Ben bu kadar sup yiyen idim. Sen de subay kaldım, gelip marketten alardım. Supu hazır. Her gün yerdim ise ondan da yaptım. Düz değil. Herdim daha sıkardı. Onda bu ne? Bu ona göre söylenir de. Bu ona göre söylenir. Şu. Haydi söyle. Bu ya okuyla et de. Söylenir öz için. Ne yaparsın? Söz aybazı dur uleyinle çetin kukunu ya. Bir neyse hazırlayayım bir turşudan murşudan, şordan pendirden, tendir çöreğinden, o birisinden bu birisinden getirin koyun. Yapsın gidin. Durun biz de kardeşimle danışalım sen sana gitsin orada da. Gel. Ağzımda değilim hiç hanımlar gitsin. Gel yüreği ne pişiriyor bu öldür açınla bu nedir bu? Ya yok öyle şey. Çayla olmuyor da düzmür ha. Hava içsi, çay içsi. Ayşe öyle geçen serinin götürmüşsen hoşuma geldi. Kardeşim. Şimdi icazı ver, ben sana bir de məsləhət verim. Olar? Açığı ben hiç vaxt hiç kime məsləhət vermemişim. Bir sən yedmişim evlidirlər, üzeri bilərlər falan ama böyle bakıram ki məsləhət vermək lazımdır. Mənim məsləhətim o kadar tanışlar olub ki boşanan, boşanmayan, dava eləyən, eləməyən, qırıblar birbirini, o birisi, heç kimin işinə qarışmamışım. Demişim ailəlidirlər, özleri bilərlər. Ama böyle bakıram siz yaxşı adam oxşuyursunuz. Bağışlayın, siz əmdilsiniz. Hanım, deməzdim tam, böyle orta. Bildiniz de, hərdən öyle olurum, hərdən yox. İndi keçirəm bunun məsələsinə. Ailə nədir? Nədir? Bak bilmir. Ailə nədir? Nə bilim, ailə danışıb gülmək. Bak, deyir danışıb gülmək. Düz 10 ildir biz bununla bir yastığa baş qoyuruq, hələ də bilmək ailə nədir. Çünki bir sən ya, hara gedirəm oradadır. Yiyib içməyə gedirəm, böyrdən çıxdı. Nə bilim, gəzməyə gedirəm orada, dənizə gedirəm orada. Deyirəm ki, həyətdə gəlib, qumun üstündə uzanadım, görəm məndən qabaq getdi uzandı qumluğa. Çünki bu beləcə adam, da bu belə əsəb verir adama. Yaxşı da, sən məsləhət verirdin, davam elə, ayıbdır. Təmiz əsəbləşdim, ey qardaş. Mənim vaxtlarım vardı, mən subay vaxtı. Mən girirdim restorana, o mənəm-mənəm deyən o yaxşı yibsənlər var, ha. Onlarla içirdim, onlar böyle solda böyle otdurlardı, böyle yatırdılar. İndi bak gör, o eləyə bilirəm, çünki bu imkan vermir mənə. İndi nə demək istəyirsiniz ki? Nə demək istəyirsiniz ki, bir dənə mənə xırda 50 vıraq da? Mən içmirəm axı. İçmirsən? Bak sənin problemin sən nədir? Evlənmirsən, içmirsən. Sən elə ən böyük səhvin elə orada başlayıb lə. Sən içərdin gələk sözü deyərdin. Bundan sonra amma gələ də gecdir qulaq as. Mənim bir də yaxşı şeirim var. Yəni vurub vuraq deyim. Qaldır da qardaş. Siz şairsiz. Siz də xanım bəy də onda mənə sual vermisiniz. Siz əmdilsiniz, siz şairsiz. Olmaz ki. Burada nə var ki sual deyim, soruşdum da. Xeyr, şair deyil, amma intihası belə hərdən yiyib içəndə biraz belə məndə həvəs yaranır belə balaca şeir yata. Başa düşdüm. Hə, hərdən. Deyir ki, arvad aldın, saldın özü zibilə, vay o gündən üzüm bir damcı gülə. Başım vuraq, axşam dur gəl bizə, gəl vuraqın arvadın azığına. Subayçılıq hər adamın naxşıdır, onu pozan arvadın baxışıdır. Söz söhbət də həyatın bir axşıdır, iç araqdan arvadın azığına. Bravo, bravo, əla. Yaxşı qızım, belə soxun, bu nə şeydir? Nəyini bir dəfə qafiyyətini tutuzuram mədim, nəyini olur da şarj atı, öyləm ki mən. Sağ olun qardaşım, sağ olun. Yiyin lan. Bu yemeği kim pişirib? Kız pişirib de. Bir de yemeği pişirir. Ay, interesli adam sana. Mamın sana yemeği pişirmeyi öğretmeyeyim. Çok güzel öğrendim. Niye öğretmeyeyim? Bir de yemeği pişirirler. Atın ne diyor bu yemeği pişirin de? Benim atam 30 yıl Rusya'ya gidip hele gelmeyeyim. Gelmeyeyim hele? Hayır. Bir sene zaten olmuşsun geldi o. Ben sana söz dilerim. Ben de var onu hissediyorum. Yaşı da ayıp dur. Yok öyle yemeği pişirir. Bu kıza öğretmek lazım yemeği pişirmeyi ya. Bu bilir daha. Ne bilirim de şeyle de. Sen interes adam seni sevdin seni. Biz buraya barışığa gelmişiz. Ne barışmağa böyle yemeği ola barışığa gelmişiz. Çünkü senin başını düşürüm ben. Ne bildiysen. Kamerini kırırsam ben. Yaşı ben tövbe sen. Başı yerim boşanırsın. Ya ya ya. Boşan da gözümü gözüm ayırma. Daba geri geri. Gel bu içeri ya. Sen. Buna bak gömme benim boşanma. Boşan da gömme. Boşananlar ne garipsin sen ne garipsin. Bırakın söz diyeyim.